Siz saf olmalısınız, arası bir rəhbərisiz, elədir mi? Eyni zamanda Azərbaycanda da xeyli onlayn xəbər resursları var, fəaliyyət göstərir. Həmin müşvir müəllimin o sadəcə uçot dediyi reyestrə düşmək üçün siz müvafiq dövlət qurumundan rəy təqdim eləməlisiniz. Azərbaycan Avropa məkanı birləşmə hüququnu ən çox pozan ölkələrdən biridir. Qeydlərin qeydiyyatı ilə bağlı. Bu nə ilə? Bax, son 10 ildə Azərbaycanda qeydlərin qeydiyyatı ilə bağlı problem nədir? Siz sənədləri Ədliyyə Nazirliyinə təqdim edirsiniz, onlar sizdən qeyri-rəsmi, məsələn, media sahəsində çalışansa, deyir ki, siz gedib Mətbuat Şurasından rəy gətirməlisiniz. Onlayn medianın qeydiyyatı üçün də rəy şərti nəzərdə tutulur. Var axı burada, onu deyəm. Onlayn medianın... GHT deyir, siz yoxsa onlayn medianın? Yox, onlayn medianın qeydiyyatı üçün qanunvericilikdə rəy. Dedin, o mən üçün yeni bir təcrübə oldu, mən maraqlanam. Yəni, Mətbuat Şurası yəni, rəy verməlidir, kimi onlayn media qurum kimi çeşid edəcəksə. Məsələn, bu qanunvericiliyin mürtəci müddalarından biri odur. Onlayn medianın, onlayn medyaların və dini məzmunlu qəzetlərin qeydiyyatdan keçməsi üçün həm də müvafiq dövlət orqanının rəyi təqdim olunmalıdır. Yəni bu ümumilikdə çox ciddi təhlükə yaradır. Orada bir bənddə var ki...